2004-cü ilin martında Masallı rayon icra hakimiyyəti aparatı ilə yerlərdə mədəni kütləvi tədbirlər keçirən Gülağa Qəmbərov Şərəfə kənd orta məktəbinin kollektivinə və Şəhər Şahmat məktəbinə maddi köməklik göstərdi. Rayon ziyalıları ilə görüşdə yerli problemlər öyrənildi, onun həlli perspektivləri müəyyənləşdirildi. Gülağa müəllimin xeyriyyəçilik işlərini ən çox qiymətləndirən və ondan bəhrələnənlərdən bir qismi də idmançılarımızdır. Azərbaycana döndüyü ilk gündən idmançıların yanında olan Gülağa müəllim bir sıra mötəbər turnirlərin keçirilməsinə maddi dəstək göstərib. Ötən il Azərbaycan Respublikası Prezidentinin kubok uğrunda Azərbaycan-Gürcüstan şahmatçıları arasında keçirilən şahmat turnirinin təşkilatçılarından biri məhz Gülağa Qəmbərov xeyriyyə fondu olub. Azərbaycanda şahmatçılar ailəsi kimi tanınan Məmmədyarovların ən yaxın dostu və onlara maddi və mənəvi dayaq duran Gülağa Qəmbərovdur. Son illər Məmmədyarovların bütün beynəlxalq yarışlarda iştirakını Gülağa müəllim maliyyələşdirib.